saatte bir iki Azerbaycan istifadeçileri birinizi hoş gördük. Biz bir müəllim kimi bilirik ki, biz dərs materialı tapışırıq və ya təqdimat hazırlayarkən onların tərtibatına xüsusi önəm verməliyik. Bu səbəbdən biz bu yönlərin sizi yeni bir resursla tanış edəcəyik, hansı ki bu resursdan siz dərs materialı hazırlayarkən müxtəlif şəkillər tapıb həm materialda istifadə edə bilərsiniz. Bu Econ Finder saytıdır. Saytın linki econfinder.com. Siz linkə daxil olduqdan sonra şəkildə ekranda gördüyünüz pəncərə ilə rastlaşacaqsınız və buradan saytdan necə istifadə edəcəksiniz? İlk növbədə axtardığınız ikonun və ya şəklin adını ingilis dilində saytda yazmalısınız. Məsələn, məktəbə aid bir şəkil axtarıramsa mən adını yazıram və axtarış düyməsinin üzərindən klikləyirəm. Ekran sol hissəsində sizə seçim üçün filtr menüsü verilib. Vektor olsun, hər hansı bir formatda olsun, pulsuz olsun və yaxud istənilən formada olsun, ölçüsü hansı ölçüdə olsun, arxa fonu ilə bağlı seçimlərinizi edə bilərsiniz. Və hal-hazırda gördüyünüz kimi ekranda məktəblə bağlı müxtəlif ikonlar soruq nəticəsini ekrana çıxıb. Mən bu ikonlarda hər hansısa birini yükləmək istəyirəmsə onun üzərinə klikləyirəm. Və gördüyünüz yaşıl düymə üzərinə klikləməklə ikonu kompüterimə yükləyə bilirəm. Diqqətinizə görə bir nəzərə təşəkkür edirəm. Çox sağ olun.